Alparslan Bey, elə Azərbaycan ordusunun mövqeleri minatanlardan ateşə tutuldu. Bu barədə bir qədər əvvəl məlumat verdim. Şahbuz və Kəlbəcər rayonları istiqamətlərində yerləşən mövqelərimiz üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatlarının səyyar yerüstü idarə etmə stansiyası məhv edildi. Təxribata cəhd və sərt cavab. Son günlər təxribatlar artıb, antiterror əməliyyatlarına bizi cəlb etməyə çalışırlar mı? Mən deyərdim ki, antiterror əməliyyatları artıq başlayıb. Və antiterror əməliyyatları deyincə biz sadəcə silahlı olaraq bunu düşünməməliyik. Ümumiyyətlə, terrorun çox növü var. Və hal-hazırda Azərbaycan ərazilərində mövcud o erməni mənşəli əhali, hansı ki onların bugünləri təminatı məsələsi gündəmdədir. Laçın yolu ilə olsun, yoxsa Ağdam-Xankəndi məsələsini və bizim bugün iki tırımızın Ağdam-Xankəndi istiqamətində dayanması, bu da bir antiterror əməliyyatının parçasıdır. Eyni şəkildə Laçın yolunun nəzarətdə olması, bir sıra strateji yüksəkliklərin nəzarətdə olması və Ermənistanın Basar-Kəsərdən Zod istiqamətinə törətdiyi təxribatlar, yəni oradakı qruplar da terrorist olaraq qiymətləndirilə bilər və onlara qarşı Azərbaycanın adekvatın ötəsində verdiyi cavab da bir antiterror əməliyyatı parçasıdır. Və bu bütün bunları sadəcə olaraq, bu ümumi olaraq səbəblərə baxmaq lazımdır. Ermənistan bunu niyə etdi və biz niyə bu cür davranmalıyıq? Ümumiyyətlə, bugün... Son günlər niyə bu cür intensivləşib bu təxribatlar? Yəni, bugün Ermənistanın daxili siyasi məsələlər var. Ermənistanda birisi ki, hakimiyyətə qarşı bir narazıçılıq məsələləri var və bir növü Ermənistanda mövcud əhalinin fikrinin yayındırması, bu bir. İki, zod yataqları üzərində mübahisəli məsələlərin olması. Üç, Azərbaycan daxilində mövcud minlərlə terrorist qüvvəyə qarşı geniş miqyaslı terror əməliyyatları artıq başladılmış sayılır və bir növü sanki istiqaməti dəyişmək cəhdləri. Və bu istiqaməti dəyişmək cəhdləri də bizim şərti sərhədlərimizə yönləndirmə yönündədir. Bu sadəcə bunu biz Ermənistan etdi deyə düşünməməliyik. Ermənistan onun havadarları. Bugün Rusiyanın adı çəkilməsə də, Rusiya adına aktiv olaraq sahədə oynayan Fransa, İran fəaliyyət göstərir. Vaxtaşırı olan bir sıra qərb dövlətlərindən dəstək verilir. Diaspora fəaliyyət təşkilatları fəaliyyət göstərir. Yəni, deyəcəksiniz ki, Fransa necə ona dəstək verir? Fransanın bilirsiniz ki, yəni Afrikada bir sıra itirdiyi imtiyazlar var. Yəni Afrikadakı imtiyazlar üzərinə razılaşıb, Cənubi Qafqazda Rusiyaya dəstək vermə. Yəni bu cür yəni böyük dövlətlər ümumiyyətlə strateji məsələləri bir Afrikadakı problemini Cənubi Qafqazda həll edə bilir. Rusiya Ukraynadakı problemini Cənubi Qafqazda həll edir, amma necə edir? Dolayısıyla edir.